حسين أبارك القلب على الأرواح جانمز قربان حسين خيمالر كي görünsüz yandılar günler Kerbela'da o cür hanım Zeynep balalar yaram eledi Amma Zeynep geldi o çuxur yere Dedi Hüseyin el ayak çalma kardeş Balaların avare kalın Şarap Bu məqtələ qardaş məstanə gəlmişəm yaranı Hüseyin qonaq üvəm Mənə xoş gəldin etməsən öləm Ümid ilə bu biyabanə gəlmişəm yaranı Amma Zeynep geldi o yaralı bedenin kumların üstüne kenar eledi Okları kenar eledi, taşları kenar eledi Dolandı Zeynep o başsız cenazenin başına Dedi Hüseyin bacın ölsün ne rüzgar oldu Hüseyin peyamber oğlusan ama soyubla köyle yüve Haram zadeler ahar ne rüzgar oldu Hüseyin Hüseyin qardaşının da var nə qədər At əyaqını rəddi Hər qorca vay istədi və qiyah Hüseyin